Niye illər əvvəl görmədim səni? Bəs niyə qarşıma indi çıxırsan? Qəlbimə yol tapdın. O vaxt ki gördüm, şəkildə qəmzə ilə mənə baxırsan. Qabadamcılarla su dolur necə? Qəlbimə tədricən damaraq doldum. Nəyini sevdim ki belə, bilmədim. Sən mənim səbəbsiz sevgilim oldun. Olmadı. Özgəyə məxsusdun çünki. Məni illər əvvəl qabaqladılar. Yaşayan ümidlər bir kitab kimi, sənli xəyalımı varaqladılar. Bitsə də bil səni sevdiyim qədər, bir də sevməyəcəm heç kimi belə. Sevgi candan üstün, bil ki sənin üçün mən qurban elədim sevgimi belə. Dostluğa söz verdim, sözümü tutdum. Gülsəm də ətrafım qəmə bürünüb. Üzül gülsün deyə gülüşün oldu. Özümü unutdum səni düşünüb. Məndən uzaq tutdun cismini hər an. Səni sevdiyimlə barışmadın deyiz. Üzümü güldürdün mən gülüm deyə ağlayan qəlbimi soruşmadın. Sən məndən nə qədər qaçsan da belə, daha da özünə məni bağladın. Bezdim bu davamsız qaçışlarından və qaçmaq istədim. Tutub saxladın. İndi icazə ver, saxlama məni. Biraz da özüm üçün mən nəsə edim. Qorxuram ki, hər şey gec ola bilər. Nə qədər gec deyil, qoy çıxın gedim. Nə qədər gec deyil, qoy çıxın gedim. Fərid Rüzgar.